Məişət tullantılarından danışmışkən və elə Muradın dediyi kimi otaqdan çıxmışkən bir ictimai yaşayış binalarının həyətinə də nəzər salmaq lazımdır. Çünki bu binaların da həyəti heç də ürəyə açan olmur və sakinlərdən də asılı məsələlər var. Təbii ki, kimin əlinə nə keçsə atır həyətə, tək evindən çölə çıxsın. Bu cür vəziyyətlər var ictimai yaşayış binalarının həyəti kim təmizləməlidir? Həyətlər niyə təmizlənmir? Ora zibil atan insanlar əgər bəllidirsə ki, bir nəfər sadəcə ora bir gün ərzində məhəllədə gəzərə bilər ki, ora kim zibil atır? Niyə cəzalandırılmır? Necə cəzalandırıla bilər? Bunlar vacibdir. Sonra təmizlikdən danışanda deyirik ki, yox, məni niyə cəzalandırdılar və s. və eləx. Baxın. Ağacdan asılı qalan selofan torbalar, ikilənmiş uşaq bezləri və müxtəlif tullantılar. Bəli, biz hazırda hər hansı bir zibilxanada deyilik. Yaşayış binalarının qarşısında olan avtomobil qarajlarının üstüdür bura. Və burada zibilxananı xatırladan mənzərənin də bu binada yaşayan sakinlərin yaratdığı deyilir. Çox nifrət edirəm elə insanlara. Dəfələrlə görmüşəm, yuxarıdan. Belə bilmirsən ki, nədə düşdüyünü görürsən, vəstəlam. Kim atır, nə eləyir, hamısı bax binalar. Belə insanlar vabşi yaramır belə bir şəhərdə yaşamağa. Nə gəlir əllərindən atırlar. Dünyada nə desə oradan taparsın. Zibillə bir binanın arası 50 metrə yoxdur, deyə orada atmır da. Gətirir, qoyur, liftin qabağına çıxıb gedir. Gör nə qədər əhali yaşayır, onu biz atmır ki, herhalde. 100 metr məsafədə zibil varsa, hələ o tərəfi demirəm, deməli atırlar da. Atmıram deyənlər atır, bəs o atmırsa kim atır? Təsəvvür edin, bütün insanlar belə çirkabları küçələrə, xiyabanlara atarlarsa, onda şəhər bir xarabalığa çevrilər. Sivil cəmiyyətdən, sivil bir şəhərdən, parkdan danışmaq mümkün olmaz. Şəhərdə yaşayan insanlar ağına bozuna baxmadan şəhərimizi cikləndirməklə məşğulurlar. Və ən qəribəsi budur ki, bunları eləyən analardır. Və buna baxan uşaq bunu ananın zibillədiyi şəhərdə sabah o daha başqa zibillər törədəcək. Şəhəri zibilləmək, məişət tullantısını eyvandan yerə atmaq ölkə qanunvericiliyinə əsasən inzibati xəta hesab olunur və 50 manat məbləğində cərməyə səbəb ola bilər. Bu halı əgər kimsə görürsə, müəyyən edirsə ki, kimsə küçəni belə deyə batırdı, şəklini çəkə bilər həmin tutaq ki, hadisənin və bu şəkildə tutamış polisə digər orqanlara göndərərək həmin şəxsin cəzalandırılmasını tələb edə bilər. Özünə, şəhərinə, ölkəsinə, ekologiyaya, dünyaya, planetə hörmət edən hər kəs əlində smartfonla belə hadisələr görən zaman müddət çəksin və sosial mediada bunu yaysın. Bu insanlar bəlkə biabır olandan sonra, ictimai qınağa tuş gələndən sonra bu məsələ həll olundu. Problemin bir dəfəlliyi həllinə gəlincə, ekspertlər hesab edir ki, zibili eyvandan atanların müəyyən edilməsi üçün binalara təhlükəsizlik kameralarının quraşdırılmasına ehtiyac var. Bəlkə də cərmədən yox, məhz kameranın onu çəkəcəyindən qorxan vətəndaş müxtəlif tullantıları evdən yerə yox, aparıb zibil qutusuna atar.